Cambridge partlayışıyla bağlı videoda heyvanların ilk dəfə nə qədər təəccüblü şəkildə koloniya qurduqlarından və ya quruda hərəkət etmələrindən danışacağım. Onlar bunu bitkidən əvvəl ediblər. Bu zaman kimsə çox yaxşı olduğunu düşündüyüm sualı verdi. Heyvanlar birinci dilərsə, onlar nə yeyirdilər? Düşündüm ki, bu yaxşı sualdır. Beləliklə, bu ideya torpaqda kimin ilk olduğunu dəqiqləşdirmək üçün bütöv bir videoya əsas mövzu oldu. Bu sahildəki yosunların şəklidir. Bu bir növ yosun yığınıdır. Deməli, bu yosunlardır. Bəzən buna ilk fotosintetik orqanizm kimi bəhs etdiyimiz sianobakteriyalar, bəzən isə mavi yaşıl yosunlar deyilir. Amma bu həqiqətən də bakteriyadır. Yosunlar eukaryotik hesab olunur. O, sadəcə müasir bitkilərin strukturuna malik deyil. Bu yosunlardır. Bizim ən yaxşı hesablamamız yosunların əslində təxminən 1,2 milyard il əvvəl sahil süxurlarını koloniyalaşdırmasıdır. Demək, bu 1,2 milyard il və ya G milyard yaşındadır. Əgər siz bitkilərə və ya heyvanlara bənzəyən ya da onlara yaxın olan ilk şeyin nə olduğunu bilmək istəsəniz və yosunları bir bitkiyə yaxın hesab etsəniz, yosunlar sualınızın cavabı olacaq. Bu 1,2 milyard il əvvələ təsadüf edir. İlk olaraq torpağa koloniya edən heyvanlar haqqında danışdığım son videoda onlar yalnız quruda mövcud olan heyvanlar deyildilər. Onlar yəqin ki, vaxtlarının çoxunu okeanda yemək və ya hər hansı bir şey toplamaqla keçirən heyvanlar olardı. Sonra yumurta qoymaq üçün torpağa çıxdılar. Torpaq yumurta qoymaq üçün həqiqətən yaxşı yer olardı. Çünki torpaqda əlavə çox şey olmazdı. Beləliklə yırtıcılardan qorunmuş olardı. Bu ilbizlərə bənzər canlılar ola bilərdi. Bəzi insanlar hörümçəyə bənzər canlılarında ola biləcəyini deyirlər. Amma yenə də o sahildə olardı. Bunlar daha çox okeanda, amma həm də öz torpaqlarında vaxt keçirəcək canlılar olardı. Mən bitkilərdən əvvəl torpağa koloniya edən bu heyvan növlərini nəzərdə tuturdum. Bu təxminən 530 milyon il əvvəl baş vermişdi. Deməli, bütün ömrü quruda yaşayan ilk orqanizmlər bitkilər olardı. Əgər həyatının bir hissəsini düşünürsünüzsə, heyvanlar cavabını alacaqsınız. Bütün həyatını quruda keçirən orqanizmləri düşündükdən sonra bitkilərə qayıdaq. İlk bitkilərə nəyə oxşaya biləcəyi bu hissədə olduğu kimidir. Sübut, əslində bu bitkilərin özlərinin fosili yoxdur. Bizdə onların sporlarının fosilləri var. Ancaq onların var olduğunu göstərən sporlarının ən ilkən fosillərinin təxminən 475 milyon yaşda olduğunu düşünürük. Burada başqa rənglə 475 milyon yaş yazım. Beləliklə, 1,2 milyard il əvvəl yosunlar var idi. 530 milyon il əvvəl okeanda olan və bəlkə də yumurtalarını qoyan orqanizmlərə dair sübutlarımız var. 475 milyon yaşında bitki növü adlandıra biləcəyimiz orqanizmlərə aid sübut var. Sübut onların sporlarının fosilləridir. Sonra həqiqətən ilk sübutu, məncə siz onları bütün həyatını quruda keçirən heyvanlar adlandıra bilərsiniz. Bizdə olan ən qədim fosil bu yaxınlarda 2004-cü ildə Şotlandiyada aşkar edilmişdir. Buradakı da fosildir. Onu Mike Newman kəşf edib. Şotlandiyada avtobus sürücüsüdür Mike Newman. Ona Newman'ın adını verdilər. Buna Nomadesmus Newman'ı adını verdilər. Newman'ı Mark Newman'dan götürdülər. Bu fosilin 428 milyon il yaşı var. Hal-hazırda bu əsl quru heyvanlarına aid əlimizdə olan ən qədim fosildir. Bitkilər, quru heyvanları və bütün həyatını quruda keçirən şeyləri müqayisə etdikdə bitkilər qalib gəlir. Vaxtının bir hissəsini quruda keçirən orqanizmləri müqayisə etsəz, heyvanlar qalib gələrdi. Yosunlara bitki kimi baxsanız, bitkilər qalib gələrdi. Yəni, bu mövzuya necə baxmağınızdan asılıdır. Bu ilk fosil çoxlu ayaqlar olan mənasını verən çox ayaqlı heyvandır. Burada çox ayaqlı sözünü yazım. Yəqin ki, miriad sözünü bilirsiniz. Saysız hesabsız şeylər dəstəsi və ya böyük miqdar deməkdir. Çox ayaqlı. Siz diplodlar və 40 ayaqları tanıya bilərsiniz. Onlar çox ayaqlıdırlar. 428 milyon yaşı olan ilk çox ayaqlılar. Onlar bəlkə də çox ayaqlılardan başqa ilbizlərlə və tapdıqları başqa heyvanlarla yaşayırdılar. Belə bir şey kimi görünüblər. Beləliklə ümid edirəm ki, bu biraz aydınlıq gətirdi. Hər şey bugünkü kimi asan deyildi və onların yeməyə heç nəyi yox idi. Bura bir növ bitki və heyvan üçün nəzərdə tutulmuş boz sahə idi və quruda birinci olan təkəbbür haqqı qazanırdı. Bu həqiqətən bir bitki və ya heyvanı nə hesab etdiyinizdən və onun həyatının bir hissəsini quruda keçirməyə uyğun olub-olmamasından asılıdır.